I'm gonna love you. Herkese doktoru ben Anasal Muslar. Bugün sene bir CSGO oynuyor. CSGO oynamıyordu daha doğrusu. CSGO Overwatch'a bak hadi. Son defa yadıma geldi ki CS videosunu bir level çekmiştim. Bir level olmasa daha yani öyle bir yakın bir dertti. Öyle ya ses diyen kimi neyse oldu. Gangaratlılık düştü. Aha. Diz diri full shift F1 idi. Ne şeydi Allah shift 1. Yok la kontrol F1. Neyse garip bir şeydi o atan şey atan. Ne bu kokoş ne nir. Çok garip bir şeyle incelemeyle karşı karşıya gelip yani. Bir yıl sonra ilk defa incelim başıma garip garip atıyla geldi. Ne bileyim şey yadına çıktı bana neydi o yadına çıktı. O atmak. O adına ne onu siz bilin. O atır demeyi. Shift F2 olmaydı onda. Heh. Dinamik Shift F2. Sonunda buldum. Kokoş adamı nice vurdu. What the fuck? Diyesen iki nefer değil de bu Eclipse hile yok şu. Eclipse de Eclipse neydi onun yanında var ya. Cyclone. Ha o hiledi bence. Var ya bu yanındaki bu Şengül'ü mü hiledi? O da hiledi. O da Torlan Arbonci mi? Bunny hilesi var bence. Çünkü böyle bunnylemeye olmur. Ben bilen bu kadar da yok. Yani. Vuruşlarından di bak adam ki hile var ya yoktu. Ona çalışsam. Cyclone ama o. Yedim ben be Allah korusun ki zaten baktı şala vurum bunu vurmuyum. Şimdi Gogoş çöndü bir tane. Salam Brad. Ola divar taramadı yok. Estağfurullah. Cyclone öldü Brad öldü bizimki. Oh Gogoş ne? Yok hile yani yoktu estağfurullah. Hele ki yani hile görmemişim yani görsem diğer bir hile vardı adam. Üç nefenin B'ye gittiğini gördük 100% yani bence. Yani bunny hilesi yoktu adam eziyet açıyor. Yani gördüğünüz için probele oturup sana böyle. Bele basır probele. Neyse. Oy diyor refleksi yok. Bence bu şeydi. Neden onun adı? O SS sıkıda oynayan kakaşın adı neydi? Skyti neydi o? O kakaşın adı neydi? Bir tane spaydı. Neden bana dağda tövçün. Hile değil yani. Adamın yerine ezber bilebilirdi. Yani adam yani. Çünkü Mirage haritasında B plant'te bir tane orada. Bak çünkü başka yer yoktu mesela. Diye burada o storm arkası gizlenemez mesela. Orada taşlık var orada gizlenemez. Maşına gizlenemez. Çünkü yok öyle bir yer. Olsa ben diyelim öyle bir yeri var ya. Adam oynayandı ya. Adam profesyonel oyuncu yok şuyor. Hiç olunur yani. O Gagaş'ın oyuncusunda da yardımdan çıktı yani inşallah videodan belki sonra tapsam ama yardımını yazıram. Gagaş yani çok ciddi bunnydir yani heveskardı bunny'nin böyle ihtimal. Yani Gagaş'lar oyunu udurlar yani Gagaş'ta hiçbir şey görmürem hiçbir şey belli değil. Gagaş divarda taramır yani. Adamın yüzünde böyle bakmır hiç öyle bir şey yoktu yani. Estağfurullah yani bu saniye adam burası hissiyeti yani burada olabilir adam yani öyle bir şey belki o. Estağfurullah yok yani hile değil ha yani öyle bir hile de yok. Öyle bir şey yoktu. Yok adam. Pisiz öyle bir adamın ayak izini istiyordu. Ya Gagaş'ın naşuki biraz bahalı yani biz istifade edeyen bir de. Ben bu biraz bahalı var ya 1000 dolar 2000 doların adı naşuklara yalanlara da koyuları dünyanın en bahalı naşuk. Gagaş ona istifade edeyim. Mesela onun da yerini dostu gördü ya yani dostu düş mesela ben kabağımda bu da oran tarihi kabağın tarihi yani. Burada hile zat yani estağfurullah yok tabii ki. Gagaş ne söylemeye çalışır? Gagaş ne inemeye çalışır? Çok maraklı sual. Kakaş diye sana avtobüs gözüyor. Aha kakaş çıktı bura. Sonunda da vardı adı da midden. Hile değil yani. Gördüğünüz gibi adam salada oyunda oynuyor yani çok güzel oyunda oynuyor. Estağfurullah yani ne divar izlemeyi var ne bunnysi var ne de aim'i var. Mesela bundan izleyici göreceğiz mesela aim'i var ya yok. Gördüğünüz gibi. Gülle yan geçti tam heysedeydi. Mesela bu da da. Gülle adamı izlemir. Kakaşın hele burası biraz yani şu öğreşim kanıza istifade etmeye lazımdı. Ezber bilir yani bu işler ki. Mesela adam hara doğru kaçacak. Allah çok sürekten dedim. Adam hara doğru kaçacak, adam nece gidecek. Güllen yönünüzü alıp bilir. Yani orada divar taramadı estağfurullah. Yani orada öyle bildi ki adam ölmeyip onu vurdu. Yani orada yani öyle şeylere dikkat edin zahmet olmasa adama hildi mezden evvel yani. Hayır kırık bir nefer vurdu. Yok yani oradan gelmez çünkü başka yolu yok yani geleceği yeri yok yani bu Gagaş'ın üstüne gitmeye mi? Ve dostuna vurmadı vurmadı. Dostunu taradı ya mırta taradı işte dostları bıraktılar zaten ikisi de hile koşup oynuyor olsun. Aha. Bu Gagaş boss'u niye yanıp sönür kartede siz bilirsiniz. Gagaş görünmez adı olur la. Ya 100% arkada Duck dostu var ya o T-Base'den gelen o 100% T-Base'den çıkanda görüp bunu. Bunu deyip ki yani T-Base'den çıktı bu gel mide mide tahtaya da olur. Öldü ala, bon yere sol. Sözüm yok ala, hile öldü. Ne oldu bana, yüreğim bulandı. Aha.
CHT 08'in görəndə başımıza nələr gələcəyini. Məsələn, daha doğrusu qabaq takım başına nələr gələcək, yəni qabaq takıma yazığım gələr. Qaqaş bu niyə yanıb sönür, bilmirəm. Bilmirəm, indi Overwatch-a aiddir bir şey, özəl bir şeydir, yoxsa bilmirəm nəsə. Qabaq takım 5 nəfər aya girmək istəyirlər, görək necə girəcəklər indi. Görək indi ablar, qaqaşlar ay, aa, bunu heysi vurdu, çox gözəl, yəni səliqəli şəkildə heysini attı. Flash attı, kör olacaq böyük etmal bu. Aha, kör oldu. Aha. Ah. Yəni orada divar vurmadı. Rusa, yəni yoxdur, görəm adam var ya, yoxdur. Yəni divarın hansı birdən bəxtdə güllə keçə bilər də, yəni bir şeylər olur arada, bir oyunda bir sizdə, yəni sizdə. Mən deməm, itir yoxdur, yəni. Məsələn, hilə olsa o hiss atmaydı ona, atam mən. Deməli, hilə deyil. Aa, zigzag. Zigzag. Zigi. Deyirəm, bu siklon və dostunu vurmadı. Estağfurullah, belə bir şey yoxdur. Yəni, dostunu vursa deyər ki, görərik, kör deyirik ki. Aha, skopunu açıb adama doğru irəliyir. Heysiyyəni atır, burası arxadakı öldü. Liliyə vurmaydı, arxada banyo getdi. Yetim, yazıq oldu, ala, bədbəxt oldu. What? Yəni o çox qəribə, o çox qəribə. Bu biraz onu o biraz hile olduğunu şübhələndirdi məndə. Şübhəsi yaratdı məndə hile. Öldürdülər bunu. Və başlağı bombaya baxırıq. Deməli belə. Deməli adamın büyüsüz nişan dəstəyi. Nişan dəstəyi var mıydı? Çox belə gözəl sualdır. Yəni çox komitib bu suala cavab verəcəm. Yəni çox əsaslı şəkildə cavab verəcəm. Yəni bu sualı mən. Bu adamda nişan dəstəyi yox idi. Çünki niyə? Çünki adam məsələn, divar arxası adama vurmurdu. Məsələn, orada mən oha deməyə, what the fuck deməyə, o qaqaş divardan vurdu. Yəni, elə, o hilə deyil əslində. Burası profesional oyuncuların, yəni, adnətdən bacardığı, yəni, əlindən elədilər, yəni, bunların işi budur ki, mışqanın, yəni, cəld tərpənsinə və adamın hara getdiyini bilsinlər. Ona görə də nə yazırıq bura, şübhəyə yer bıraxmayacaq, şəkildə bariz. Yəni, hilə yoxdur. Sonra, görüş dəstəyi. Adamın görüş dəstəyi var idi mi? Məncə bu qaqaşın görüş dəstəyinə əlavə bir dənə qəşəng naoşluq var imiş böyük ehtimal. Çünki hardan adamın gələcəyini səsdən hiss eləyə bilirdi. Çox gözəl səs qasmaq və yəni onunla fəxr elədim mən. Yəni ona görə də şübhəyə yer bırakmamaq şəkildə var idi deyirəm. Digər dış dəstəklər banisi var idi, yox idi. Məncə çünki adam tutulanlardan yəni problem nə var ki, belə-belə basırsan, problemi belə-belə baxsan banisən. Nə var? Yəni çox asan bir şeydir. Yəni bu hamı eləyə bilər. Burası qabaq takım eləyənmirdi. Ona görə də uzublar, ona görə bu report deyiblər. Yəni qabaq takım zəifdir. Biz nə edək? Ona görə digər dəstəklər də şübhəyə yer bırakmayacaq şəkildə bariz. Sonra oyun bozanlıq. Dostuna vurmuşdu görəsən. Dostuna vurmadım mən bilən. Çünki dostuna vurulsaydı, yəni dostu qabağında ölərdi. Məsələn, qabağında dost dayandı. SS-dən heysə vurub öldürmədi. Yəni elə bir şey yox idi. Çünki olsa biz görərdik bunu. Yəni nəsə belə özünüz anladınız ki, bunlar hamısı bir şey idi. Yəni belə nə deyirlər? O nəsə qəribə bir şey idi. Mən hələ o söhbətlərə girişmirəm nəsə. Şeydi, adlar nə deyirlər? Mədəniyyət söhbətlərinə biz girişməyək. Yəni gördüyünüz kimi bütün hamısı nişanlədim. Hamısı da var idi, əminəm. Ki nişan dəstəyi adam hara gəldi, heysə atırdı. Görüş dəstəyi hara gəldi, yəni adamın divardan vurdu. Adam az qalmışdı, divarın arxasında ölçün yetim yazıqlar. Çünki bazdan çıxmağa qorxdular ki, divarın arxasında çıxacaq, öyle deyisə at. Digər dış dəstəklər banisi 100% var idi. Bani hayk, %100 hara gəldi, yəni arxa arxaya tullanmaqdan falan bəlli idi. Oyun bozanlıq dostlarını bir neçə dəfə öldürdü, yəni bir dənə dostunu bir dəfə, iki dəfə öldürdü desən. Və qararı bildirirəm, Overwatch fetiş olaraq görev aldığın üçün təşəkkürlər deyir. Nəsə bəylər, bu videoluq bu qədər. Əgər videonu bəyənsiniz, bəyənməyəniz unutmayın. Daha çox CSGO Overwatch CSGO-nun özünü istəyə videonu yorumlayacaq bilərsiniz. Nəsə bəylər, sağ olun, görüşənədək.